Qasım Paliyevin əvvəlcə deyəsən daha biraz ictimai mövqeyi daha normal idi, daha sərt münasibətləri var idi. Belə deyim ki, Qasım Paliyev haqqında kitabımız da var, elə mi? Elədir, var. Elə bir kitabım da var. Biz dost olmuşuq, ailəvi dost olmuşuq. İndi də münasibətimiz yaxşıdır və mən yenə deyirəm, onu qınamıram. O aktyordur və hesab edir. Amma bəzi məsələlərdə bəli, o öz mövqeyini qoyurdu ortaya. Qoyurdu, bəli. Qoyurdu, bəzən də hətta sərt şəkildə. Bax, indisə səhərdən bir ziyarlıq məsələsində danışırıq da. Və sizcə, Babəki oynayan ziyarı ictimai mövqəsiz mi olmalıdır? O zaman Babəki niyə oynayır ki? Mən sizə deyim ki, qədim Romada belə bir söz var idi ki, ictimai işlə məşğul olmayan adamlar axmaq adam hesab olunurdu. Yəni, istəyirsən sən hansı vəzifəni tutsan tut, amma ictimai işdə mütləq iştirak eləməlisən. Sadəcə o ənənə Azərbaycanda yoxdur. O yaranmayıb, olmayıb. Rasimli, indi mən qınamıram ona görə ki, əvvələ yaşdaşıb, ikinci xəstədir, üçüncü, yetərincə öz sözünü demiş adamdır, dördüncü, böyük sənətkarımızdır. Bu ziyarlar formaya getdi, bu xəstəlik Eldar Ramazovla Rasim Balayevə təsir elədi. Amma bu ziyarlar formu var idi, Əkrəm Əylisli var idi, bir ara Aslan İsmailov gəlirdi ora. Gültəkin xanım yenə də öndədir. Yəni, ziyarlıq formu dayandı mı eləzmə? Dayandı, dayandı. Əsasən də mən bilən onun belə katalizatoru, dağılmağının katalizatoru da Əkrəm Əlislinin daşıqlar oldu ki, siz Əkrəm Əlisli bir gün kitabını gətirdi, verdi bizə. Çox, mən 50-100 dənə nüsxə çıxmışdı. Daş yuxular yox, möhtəşəm tıxac kitabını verdi və hamımız oxuduq, həqiqətən də yaxşı yazıydı, yaxşı kitabı idi. Bəzi siyasi motivləri var idi, amma bədii çəkisi də var idi və hamı dedi ki, bəs bunu çap elətdirmək olar filan bir mekan. Və üstündən bir-iki həftə keçmiş daş yuxuları çıxdı orda. Mən daş yuxuları, demək, rus dilində internetdən oxudum sonra. Yəni, heç kimə demədən, eləmədən belə bir şey yazdı. Amma sonra deyəsən, o deyildi ki, mən o kitabı vermişəm, təqdim eləmişəm ziyarlar belədir. Amma o deyildi, möhtəşəm tıxacdı. Məndə hələ indirək, bəlkə də burada var hələ həmən kitab, özü də yazıb verir mənə. Sadəcə, sonra həmi ictimai qınaq hədəfinə çevrildi. Deməli, orada şəkil var, mən verirəm sizə, o Ziyalılar Forumunun rəhbərliyi. Biz, Əkrəm də oradadır, gedmişdi İsmailiyyə, şair də oradaydı, Musa Yaqub. Ona gedmişdik. Bax, o dağılmağının əsas katalizatoru həm... Onda belə çıxıb geri çəkildiniz da, təşkil arasında geri çəkildiniz. Siz yadınızdansa Rüstəm İbrahimbəyovun, indi Rüstəm düzdür, deyirdi ki, mən rəhbər deyiləm burada, hamımız rəhbərik. Çünki belə bir məsəl var, deyir, o yerdə ki, rəhbərlik birincilik yox, birinci olmama uğrunda mübarizə gedirsə, o inkişaf eləyəcək və Ziyalılar Forumunda həqiqətən eləyib. Yəni, birinci olmama uğrunda mübarizə gedirdi. Rüstəm İbrahimbəyovun siyasi kariyerasındakı məlum səbəblər, məlum faqlar ki, ölkəyə gələ bilmədi, qoymadılar, cinayət işi açıldı onun idarəsi, idarəsini dağıtdılar. Və burada bir neçə, hələ həmən idarənin solu var. Stov və kreslolar həmən idarədə, kino itfaqını, idarəni dağıtdılar, Omsovetdə yerləşirdi də ki, hökumət evində. Sonra alternativ bir kino itfaqı yaratdılar. Belə situasiya Rüstəm Azərbaycana gələ bilmədi. Əkrəm müəllimin kitabı bir tərəfdən. Bu cür Milli Şuranın yaranmağı, daha sonra bəzi üzvlərinin Milli Şuranın yaranmağına güya ki, əvvəldən etiraz edirlərmiş və bu həqiqətə uyğun deyil. Bu cür səbəblər Ziyalılar Forumunu dayandırdı fəaliyyət. Abbas Ümbətov soruşur ki, salam İldəniz bəy, ümid edirəm yaxşısınız.
real hərəkatımız Sumqayıt Məclis üzvü olaraq bir neçə məsələ məni maraqlandırır. Və bir ziyalı kimi sizdən səmimi və dürüst cavab verməyinizi xahiş edirəm. 1. 20 ildən artıq müddətdə AXCP-də həqiqətən Məhəli Kərimini əvəz edəcək bir nəfər yoxdur. 2. Azərbaycan müxalifəti öz maliyyə mənbələrini, hesabatlarını göstərməməkdə hansı məqsədi daşıyır? Real maliyyə mövzusunda öz saytında ətraflı qeyd edib. 3. Milli Şuranın və üzvlərin də həmçinin birbaşa AXCP rəhbərliyi, yəni ki, Əli Kərimli klasiyasında olduğu şayiədir, yoxsa danılmaz fakt. Yəni, Milli Şura üzvlərinin və rəhbərliyinin Əli Kərimlinin klasiyasında olduğu şahiyyədir, yoxsa danılmaz fakt. Demək ki, bu... Realın məclis üzvüdür. Burada Abdullah Mahmudovla, bu Abbas Ümbətov, Teymur Hüseynov, bunların aralarında bir polemika gedib, etiraz ediblər. Amma hər halda sual sizə ünvanlıdır. Əvvələ, mən onu deyim ki, mən nəinki AXCP-nin üzvü deyiləm, eləcə də mən heç pioner də olmamışam. İndiyəcə heç bir partiyanın üzvü olmamışam mən. Nə Komsomolda pioner qalstukum mən uşaqlıqda cırıb atanda yadımdadır ki, valideynlərimi çağırmışdılar ki, bu uşaq niyə pioner olmaq istəmir? Pioner qalstukum cırıb atmışdı. O, həm uşaqlıqda canım için cırıb atmışdı. Çünki xoşum gəlmirdi ki, bu nədir? Qırmızı şey asınlar adam boğazından, xalta kimi, özür istəyirəm. Komsomolda olmadım mən. Heç bir partiyanın da üzvü olmadım. Nə Komünist Partiyasının, nə Müsavatın, nə Xalq Cəhbəsinin, nə bilim. Yəni ki, partiyasız. Yəni Milli Şuraya görə deyirlər. Amma ikinci tərəfdən axı mən demək istəyirəm ki, onun verdiyi sualın bir çox hissəsi partiya mənsublarına, həmən Xalq Cəhbəsi partiyasının üzvlərinə, funksionerlərinə aiddir. O ki, oldu Əli Kərimliyə. Mən sizə deyim, Əli Kərimli əvvəla Milli Şurada Milli Şura siyasi qurumdan daha çox ictimai qurumdur. Baxmayaraq ki, biz çox hallarda siyasi qurum deyirlər. Çünki ictimai xadimlər çoxluq təşkil edir burada. Əsasən, da ki, koordinasiya mərkəzinin üzvlərinin 70% siyasi məsuliyyəti olmayan ziyalılardan ibarətdir. Əli Kərimli də siyasi partiya lideri kimi bizim birimiz və həmişə də adamın Allahı var, həmişə də baxmayaraq ki, mitinglərdə bu aksiyalarda zatda əsas gücü onun üstünə düşür və onun partiyasının üzvlərinin üstünə düşür. Amma özünü həmişə elə aparıb ki, demək əsas figur kimi yəni görsətməyə çalışmayıb özünü. Mən Milli Şuranın daxilindən gedir söhbət. Hamımızdan biridir. O hamımızdan biri olmaqla biri olmağa çalışır və onu göstərir və onunla da fəxr edir. Bu belə. İkinci ki, o bir siyasi xadim kimi mən hesab edirəm ki, Azərbaycan reallığında indi demək ləyaqət hissini uca tutan əxlaqlı siyasət yürüdən bəlkə də yeganə siyasi liderdir. Yetişmiş Əli Kərimli. Bəli, Əli Kərimli. Bunu tam səmimiyyətimlə deyirəm və güman eləyirəm və inanıram ki, səhv eləmirəm. Orada maliyyə məsələsidir. Birinci, Xalq Cəhbəsinin maliyyə hesabatları verib, səhv eləmirəmsə verirlər. İkinci də ki, real... Abbas Ümbətov, ümumiyyətlə, Azərbaycan müxalifətini nəzərdə tutur. Realla müqayisə edir ki, biz veririk, maliyyə hesabat saytda var, amma niyə Azərbaycan müxalifəti... Azərbaycan müxalifəti yazıq bir maliyyə alır ki, versin. Siz alırsınızsa verməlisiniz əlbəttə. Real, yəqin, müəyyən qıraqlar, zatlar alır, onun maliyyə hesabatını verməlidir. Amma tutaq ki, Azərbaycan Ziyalılar Birliyi, mən bir ictimai təşkilat kimi, mən bir dəfə təzə keçəndə şeydən o Azay qolu yemə. Azay daha o vaxtı bir dəfə 3000 səhv eləmirəmsə 3000 4000 manat qrant almışdıq. O da inan elə vəziyyətə elə gətirdilər. Mən dedim Ayazgil idarəsinə dedim ki, mən razıyam lap 5000 qaytaraq. Ki əl çəkin bizdən də. Çünki hesabat məsələsi məni elə yığdı boğaza ki, uşaqlar yazıq alimlər şey yığırdılar küçədən. Sim kart ki sim karta qədər ki onu qoymalısan üstünə elə demək xatirəmə dəydi ki heç ondan sonra onlardan yəni demək istəyirəm ki
təqdim olunan kimi, göstərilən kimi deyil. Yani deyilsin, olsun ki, sabahını verək daha, belə mi? Hə, əlbəttə. Olsun ki, verək. Azər Lirikli Talış sizə suallar ünvanlayıb. Əvəz Bey, Dəniz Bey, ikinizi də salamlayıram. Təşəkkür edirəm ki, Dəniz Bey qaynar qazana dəvət etdiniz. Sağ olsun. Dəniz Bey, suallarımız. Dəniz Bey, Azəri Talış Birliyinin sədri Mehdi Bey Səfərov Milli Şurada olanda ona qarşı biganə mövqe nədən ələr gəlirdi? Konkret olaraq ona qarşı edilmiş hörmətsizlik. Milli Şuranın konkret olaraq, əgər hakimiyyətə gələrsə Azərbaycanda yaşayan xalqların dil, mədəniyyət, tarix, televiziya, radio və s. inkişaf proqramı var mı? Konkret milli məsələdə bir proqram var mı? Eləniz bəy, Milli Şura ilə Milli Müsavat Partiyası arasındakı gərginliyin əsasında nə dayanır? Və Müsavat Partiyası Milli Siyasət Komissiyası yaradıb, Milli Şurada bunun yaranmasına mağrıma səbəb nədir? Əslində bir neçə sual. Birincisi, ondan başlayaq ki, Mehdi Bey Səfərova hörmətsizlik, deməzdim ki, hörmətsizlik oldu. Orada Mehdi Bey təkcə Talış demək kökənli bir ziyalı deyil. Eləcə də Azərbaycanı sevən və Azərbaycanın ağrısı ilə ağrıyan insanlardan biridir və onun çox gözəl məqalələri də çıxıb ki, Azərbaycan vətəndaşı haqqında, bərabər hüquqlu vətəndaş haqqında ki, necə bir yerdə yaşamalıyıq, necə bir ünsiyyət tapmalıyıq, qurmalıyıq və s. Elə bu fəaliyyətinə görə də Milli Şuraya demək seçilmişdi. Orada belə açıq deyək də, çünki biz sizinlə səhvini danışırıq. Əsas bu məsələdə az qala təxribat törədən Hacı Baba Əzimov idi. Ne üçünsə Talışlara qarşı bunda hansısa bir allergiya var. Hacı Baba müəllim Milli Şuranın üzvüdür. Milli Şuranın üzvüydü, hətta koordinasiya mərkəzinin üzvüydü. Sonra belə deyək də, yarı öz istəyi və yarı belə hamının istəyindən uzaqlaşdırıldı. Hacı Baba nəysə demək belə məcburi surətdə Mehdi bəyi separatçı kimi təqdim eləmək istəyirdi. Halbuki Mehdi bəy bütün ömrü boyu elə separatizmə qarşı mübarizə aparıb. Üstəlik hələ mənə də deyəsən qatışdırırdı bu məsələ ki, Eldəniz Quliyev də separatçıdır, o da Əlikrəm Mümmətovun nə bilim, ideya rəhbəridir, filan demişmi ki, yazıq Eldəniz Əlikrəmi görməyib. Yəni, çox qəribə bir şey var idi onda, xof var idi ki, bəs daxili, nədir bu, MTN demək lazımdır bu məsələni, nə bilim, yoxlamaq lazımdır. Biz də eləmədik tənbəllik. Tapdıq bunun o müdafiə elədiyi, o vaxt yazdığı kitabı, müsavat haqqında dedikləri. Hazır olur, əzim olur. Demək, bir avırçılıq da, yəni ki, müsavatı nətər, əzmək lazımdır, müsavatı nə. Təxminən biz indi erməni terrorist təşkilatı haqqında danışıb hansı ifadələr işlətmirik. Elə o ifadələri öz kitabında işlətmişdi. Hazır olur, əzim olur. Bəli. Bu müsavata yoxsa tarixi müsavata? Bir tarixi müsavata. Təbii ki... Bu da Sovetə vaxtında yazdı əsər olur. Hə. Və ondan sonra bir az sakinləşdi o adam. Amma bilirsiniz, həmişə olur da, hər bir ölkənin siyasətində belə figurlar, adios figurlar olub ki, həmişə nədənsə narazı, nədənsə xoflu və kimisə həmişə alçatmaq istəyən adamlar olub. Onların biridir Hacı Baba, mən belə başa düşdüm. Bu, başqa suallar da var, Milli Şura ilə Müsavat Partiyası arasındakı münasibətin səbəbi. Məsələyə mən sözün doğrusu qarışmaq istəmirdim. Bu aydın olan şeyi biz bir çox zaman deyir ki, hər bir mürəkkəb şeyin məğzi əslində sadədir. Çox sadə olur. Bu da sadədir. Yəni, Müsavat Partiyası Milli Şuranın yaranmasında iştirak edən bir neçə siyasi partiyadan biriydi. Və arada nə oldusa, demək olar ki, bəlkə də heç nə olmadı. İndi o başqa söhbətin bəlkə də mövzusudur. Bu Milli Şuradan qopdu, çıxdı.
Düzdür, adın koydular ki Milli Şura Rusya'nın proyektidir. İndi zaman da gösterdi ki Rusya'nın proyekti kimdi. Ne bileyim, çıxdılar. Çıxdılar ve çıxmaqlarında təkcə özlərinin getməyinlə yox, eləcə də mən belə başa düşdüm, ümid edirdilər ki, bunların getməyinlə Milli Şura dağılacaq. Amma bu baş vermədi. Əksinə, çıxanlar çıxdı və Milli Şura daha da dururlaşdı və daha da möhkəmləndi. İndi də görürsünüz ki, bəlkə də yeganə siyasi, ictimai qurumdur ki, səmimi surətdə, əxlaqlı tərzdə ləyaqətlə mübarizəsini davam elətdirir. Mən bunu inanın ki, tam ürəyimdən deyirəm. Agil Məhərrəmin də, Agil Əli Məhərrəmin də elə sualı onunla bağlıdır. Deyir Gənc Bey, siz son zamanlarda bir ziyalının prosesi qoşulmasının nə qədər faydalı olduğunu göstərdiniz. Necə düşünürsünüz? Ziyalılardan ilərdəki zamanda belə cəsarətli addımlar görə bilərik mi? Milli Şuraya qoşulmağınızda, hətta hər kəsin bu birliyi dağıtmağa çalışdığı bir vaxtda sizin Milli Şurada qalmağınızda başlıca amil nədir? Mən başqa cür yaşaya bilmirəm sadəcə. Başqa cür fəaliyyət göstərə bilmirəm. Mən yolumu göstərən demək, bircə məfhum var ki, o mənim vicdanımın səsidir. İnanma, biraz bəlkə də ritorik səslənir, amma mən onun səsinə qulaq asıb və öz nəvəmin gözləridir. Mən istəyirəm ki, o təmiz gözlərə baxa bilim. Güzgüdə öz sifətimə baxa bilim istəyirəm ki, öz sifətimə baxanda özgə sifət görməyim, utanmayayım mən. Onun üçün vicdanım deyən şeyləri eləyirəm. Milli Şuraya mən gəlmədim, yəni demək istəyirəm, Milli Şuranın əvvəlindən mən varam. Əgər Milli Şurada hər hansı bir Milli Şuraya ləkə gətirən hərəkət olacaqsa, hər hansı bir riyakarlıq olacaqsa xalqına münasibətdə, təbii ki, ilk gedən mən olacam burada. Faik Nəsirovda bundan bağlı bir sualı var. Bu Milli Şurayla bağlı son sualdır. Deyir, əgər ölkədə öz sənət sahənizdə normal fəaliyyət göstərmək imkanınız olsaydı və gördüyünüz işləri cəmiyyətə təqdim etmək, çatdırmaq imkanlarınız olsaydı, daha çox hansı sahədə işlər görə və cəmiyyətə daha çox təsir göstərmək imkanınız olardı? Milli Şurada yoxsa kino sahəsində? Yox, üst sahəmdə. Milli Şurada biz mübarizə aparırıq ki, hərə öz işin görə bilsin. Siyasətçilər da ki, hakimiyyətə gəlmək istəyirlərsə, qoy hakimiyyətə gəlsinlər demokratik, sivil, hüquqi, normal bir dövlət qurmaq üçün, bu xalqı azad, xoşbəxt yaşatmaq üçün elə bir siyasətçilər hakimiyyətə gəlmək istəyirsə gəlsinlər. Biz onun mübarizəsini aparırıq. Və belə olan tərzdə mənim kimi, da ki, qələm əhli, sizin kimi jurnalist, da ki, mən senaristəm, mən öz işimlə məşğul olmaq mənim üçün ən böyük xoşbəxtlikdir. Mən də elə bir haqq qazanım ki, öz işimlə məşğul olum. Ondan sonra Milli Şura da lazım olmayacaq. Əgər elə bir dövlət qura bilsək, nəyə lazımdır Milli Şura? Bu həbsdə olanlarla bağlı müəyyən suallar var. Siz həm də həbsdə olan bir neçə insanın Müdafiə Komitəsində iştirak edirsiniz. Konkret Rüfət Səfərovun Müdafiə Komitəsini sədirsiniz. Şəfa Qasımova soruşur. Biraz təxribatçı suala bənziyir, amma soruşub verəcəm. Bizim adımızda çəkir. Əvvəl Zeynalıdan Xədicə İsmail, İlqar Məmmədova kimi müxalif şəxsləri tutmuş hakimiyyət. Əli Kərimli, Arif Azili, İsa Qəmbəri niyə tutmur? Bəlkə çəkinir, qorxur onlardan. Arif Azili iki dəfə siyasi məhbus həyatı yaşayıb. İsa Qəmbər həbs olunub. Əli Kərimli də dəfələrlə elə həbs olunmadan da pis vəziyyətdə saldılar, pasport verməyiblər. Bilirsiniz, əgər o çox istəyirsə, hökumət axır onları da tutacaq da, yəqin də. Çünki son vaxtlar bəzi çağırışlar var, açıq. Təəssüf ki, bəzi jurnalistlər səsləyir ki, niyə filan kəs azadlıqdadır, niyə həbs olunmuyor? Yer gəlmişəm, mən də buradan təqdir eləmirəm elə məsələləri. Heç bir zaman heç kimin həbsini tələb eləmək olmaz. Təbii ki, xüsusi cinayətkarlardan başqa ki, onda hüquq mühafizə orqanları fəaliyyət göstərirlər. Aşirin Tarverdioğlu soruşur ki, Eldəniz bəy, doğrudan mı Milli Şura Cahangir Hacıyevi siyasi məhbuslar sırasına salmaz deyir? Son vaxtlar belə bir məsələ dolaşır. Adana, bu, bilmirəm kim bunu
belə şeyə bıraktı bu informasiyanı. Milli Şura siyasi məhbus siyasi hazırlamır. O hüquq demək müdafiəçilər ki var ki. Yəqin ki Oqtay Gülaliyevgilin. Oqtay indi Oqtay əgər fikir oldu. Oqtay Gülaliyev bəli Milli Şuranın üzvüdür. Leyla Yunus Milli Şuranın üzvüdür. Bu demək deyil ki Milli Şura hazırlayır bu siyahını. O ki qaldı Cahangir Hacıyev və Cahangir Hacıyevin siyasi məhbus siyasına salınmağını kimsə demək qəsdən buraxdı bu mediyaya ki bizə güya ki kölgə salsın fəaliyyətimizə. İkinci tərəfdən axı siyasi məhbus statusu almaq üçün müəyyən kriteriyalar var ki biz yadınızda sizinlə danışmışıq. Ümumiyyətlə o kriteriyalara düşən hər kəs siyasi məhbusdur. Yəni o istəyirsən sən Cahangir Hacıyev olsun. Cahangir olmasa kim olur? Əgər Avropa demək onun şeyləri siz yaxşı bilirsiniz hansı punktla həbs olunur. 5 kriteriya var. Ha, o kriteriyalara uyğun gəlmirsə əlbəttə siyasi məhbus ola bilməz. Siyasi məhbus cani də ola bilər. Kim deyir ki, tutaq ki, yəni, haradasa mən oxudum, o, deyirsən, siz yazmışdınız onu. Vicdan məhbusu var, siyasi məhbus. Siyasi məhbus, bəli, cinayət törətmiş adam ola bilər. O 5 kriteriya əgər orada mövcuddursa, o siyasi o, məhbus sayıla bilər. Amma Cahangir məsələsini hesab edirəm ki, mən hələ işləmişəm ki, hər hansı bir bu iki qrup ki deyirlər var. İndi Allaha şükür ki, yaxınlaşırlar. O, hər fikir ayrılığı artıq demək olar ki, yoxdur. Nə Xədicə xanım bir tərəfdən, nə Leyla Yunus tərəfdən. Yəni, bunlar tədricə... Yəni, inşallah vahid bir siyah olur. Mən arzu edirəm ki, vahid şey olsun. Mən də arzunu böyle. Bəzi lazımsız söhbətlər də qutarsın. Hələ ki, o məsələnin müzakirəsi mən eşitməmişim. Qur Dürəyi və Əsmər Hüseynova suallar göndəriblər. Deməli, dekabrın 23-də tam bir il olacaq ki, şahid Sadə Şəkərli həbs olunub. Bu yaxınlarda isə Ali Məhkəmə şikayətinə baxılacaq. Sualım budur ki, Sadə Şəkərlini hələ də dəmir barmaqlar arasında saxlamaq hakimiyyət nümayəndələrinə nələri qazandırdı? Ümumiyyətcə, hakimiyyətin kitabdan və ziyarlardan belə qorxacağı varsa, nədən hələ də əksər ziyarlarımızdan bir səs çıxmır? Sadə Şəkərli həbsi bunları qorxurdu yoxsa? Əsmər xanım da eyni sualı təxminən soruşur. Bu yaxınlarda şairin Ali Məhkəməsi olacaq. Sadə Şəkərlinin Ali Məhkəmə prosesində onun müdafiə kompleksi fəal işlək edəcəkmi? Məhkəmə qabağı hər hansı toplantı keçiriləcəkmi? Şairin həbsdə qalması davam edərsə, hansı addımların atılacağı gözlənilir? Əvvələ, mən sizdə qeyd elədiniz. Mən bir neçə müdafiə komitəsinin təsis elədim. İlk olaraq elə Sadə Şəkərlinin hüquqlarının müdafiə komitəsi və biz kifayət qədər nə mümkündürsə elədik. İnanın, Əvəz bəy, hələ bəlkə də çox az olardı ki, bu qədər direniş göstərilsin. Rusiyanın 52 nəfər dünya şöhrətli yazıcısı məktub göndərdi. Təbii ki, bizim fəaliyyətimizin nəticəsi idi bu. Sadə Şəkərlinin müdafiəsi ilə bağlı məktub göndərdi. Bəyanat, müdafiə komitəsi bəyanatlar verdi. Azərbaycan Yazıçılar İttifaqının bir çox demək üzvü rəsmi olar demək olar ki kömək eləmədilər. Baxmayaraq ki Rusiya Federasiyasının Yazıçılar İttifaqı rəsmi olaraq müraciət elədi ölkə başçısına, Azərbaycanın ölkə başçısına, prezidentinə. Azərbaycan Yazıçılar İttifaqı kənarda qaldı. Bu özgə söhbətdir. Amma kifayət qədər insanlar, minlərlə insanlar, eləməndə onların şeyi də var, siyasi də var. Bu şeyə qoşulmaq, həmin müdafiə komitəsində qoşulmaq, həmin şairin azad olmağı tələb eləmək. Deyəsən, nəticə də verildi də 10 ildən 5 ilə indi. Orada həmin cinayət prosessual məcəlləsində dəyişiklik oldu. Həm də ki, bu müraciətlərin təsiri oldu. Amma yenə də biz fəaliyyətimizi dayandırmamışıq. Bu yaxında Ali Məhkəmə olacaq və biz müdafiə komitəsi olaraq maksimum nə mümkünsə eləyəcək. Çünki əminik ki, bu adamın bir zərrə qədər olsun günahı yoxdur.
günahsız həbs olunub bu adam, şərrənib həbs olunub və yəqin ki Ali Məhkəmə, yəni ümid bitirmirəm ki pozitiv bir nəticə gəlib çıxacaq. İnşallah. Allah qapısını açsın hamısın. Amin. Rüfət Səfərovun da Müdafiə Komitəsinin siz rəhbərisiniz. Rüfət Səfərovun anası yazıb. Tahirə Səfərova. İlləriz mənim salam. Oğlum Rüfətin Müdafiə Komitəsinin rəhbəri kimi çəkdiyiniz zəhmətə görə sizə təşəkkürümü bildirirəm. İstərdim bir ana olaraq Rüfətin məhkəməsində ədalətin qalib gələcəyinə şahid olun. Sizdə necə buna bir inan var? Məncə bizim hamımızın inanımız var. İnanımız çoxdur. Əvvəla Tahirə xanıma təşəkkür edirəm. O təkcə Rüfətin anası yox, artıq öz çıxışları ilə, öz müraciətləri ilə, öz hərəkəti ilə belə fəxr eləməli, şərəfli, ləyaqətli bir Azərbaycan qadını obrazı qoydu ki, günahsız olan insanın öz övladının həbsini bu dərəcədə belə deyim ləyaqətlə qarşılamaq və bir Azərbaycan qadınlıq təcəssüm elətdirmək çox az adama müəssər olur. Tahirə xanım çox fəxr edirəm ki elə bir mən ona bacı deyə bilirəm mən. Rüfətlə bağlı siz də həmən Müdafiə Komitəsinin üzvüsünüz. Görürsünüz ki, əlimizdən gələn eləyirik. Və yenə də ümid edirəm ki, indi demək, qərardan apellyasiya şikayətinə baxılacaq. Bir yaxında elə sizinlə getdik, məhkəmədə iştirak elədik. Nəsə, ümid edirəm ki, haqq öz yerini tapacaq. Çünki Rüfət elə çıxışında da orada gördük ki, bu adam günahsızdır. Bu, əgər bunun atasının müəyyən hakimiyyətlə hər hansı bir mübahisəsi olubsa, onun övladın başında niyə çatlamalıdır? Bu, demokratik düşüncəli, çox, belə deyək də, ləyaqətli övladımızdır həmən Rüfət. Hesab edirəm ki, hakimiyyət cəm halında bu məsələdə geri çəkiləcək. Mehdi bəy Səfərov soruşur. Daha doğrusu Mehdi bəy Səfərov Qaynar Qazanın Mühtər nömrəsində Nəriman Talışının Qənimət Sayılığı verdiyi sualı burada ünvanlayıb. Amma o sual elə deyil. Mən baxdım, bizdə Qaynar Qazanda sual tamam fərqli idi. Hər halda burada Mehdi bəy Səfərovun ünvanlarda sualı var. Qənimət bəy, Turan TV-də Azərbaycan vətəndaşlarının böyük azadlıqlarını başlıca tərkib hissəsi olan onları milli özünü müdafiə kimi fundamental haqları sayəsində müəyyən müsbət irəliləyişlər gözləyə bilərik mi? Və Mehdi bəy Səfərov deyilir ki, demokratiyanın paytaxtında oturaraq demokratiyayla dəm vuran Milli Şuranın Avropadakı təmsilçisi Qənimət Zahidov ölkəmiz üçün ölkəmizin taliyi üçün vacibdən də vacib olan bu sahə barəsində eşitdiyi suala dodaq büzdü. Dözümsüzlük nümayiş ifadə etdi. Sizdən soruşmaq istəyir ki, maraqlıdır. İddiaları ilə əməlləri və dünya görüşü uzlaşmayan bu adamlar niyə öyrənmirlər? Ətrafdan nümunə götürmürlər, tarixdən dərs alırlar. Mən yeri gəlmişdə deyim ki, bu verilişin müəllifi olaraq belə bir hissə düşməsini Mehdi bəy Səfərov mən anlamadım. Amma Qənimət Zahidovla mən dostam, ona görə deyirlər ki, vermədi, ona görə sualı verdim. Sözün doğrusu, mən Mehdi bəyin sualını səmimiyyətinə mən də bir o qədər inanmadım. Siz əvvələ Turan TV, yəni bu adı bu qədər hallandırmaq və çeynəmək düzgün deyil. İstəyirsən Talışın orada Talış haqqında onun demək adət ənənəsi mental dəyərləri haqqında veriliş olsun. Mənə elə gəlir ki, qənimət ondan çəkinməz. Burada Çingiz Cabbarov çox maraqlı cavab verib ona ki, bəylər, buradan Turan TV ilə bağlı suallar bir dəfəlik cavab olaraq, siz haçansa gördünüzmü ki,
orada türkçülük təbliğ olunsun. Bu kanal bizlərin talışın, tatın, ləzginin, türkün kanalıdır. Məncə ən yaxşı cavabdır. Yəni mən özü də buna cavab verim. Yaxşı cavabdır. Eyni zamanda qənimət də belə deyim. Mən yenə deyirəm, qənimətin adından danışa bilmərəm, amma çox güman ki, mən ona inanıram ki, Sabah Mehdi bəy özü də Mehdi bəy də kino işçisi olub uzun müddət, kinosunu da işləyib. Mehdi bəy sabah talış dilində hər hansı bir veriliş hazırlasa, Qənimət bəy onu böyük məmnuniyyətlə verər. Yox, bir problem olmur. Sadəcə birdən çıxdı, həm də biraz təhrif olunur. Sual da həmin sual deyil. Amma dedim, buradan səslənsin. Eləcəm, Əmrağa İsmiyev adlı adam təxminən 8-9 sual verib. Biz bunların bəzilərinə burada yanaşdıq. Ölkə iqtisadiyyatının və maliyyə sisteminin təhlükəsizliyini necə qiymətləndirirsiniz? Ölkədə siyasi məhbuslarla bağlı vəziyyətin və bu sahədə insanların, xüsusilə sadə vətəndaşların təhlükəsizliyi necədir? İnflyasiya 2017-2018-ci illərdə dərinləşəcək səbəbləri məlumdur. Bu hakimiyyətdən biz nə təklif edək? Təyinatlı deputatlarla bağlı fikirləriniz maraqlıdır. Xalq ziyarlarının fikirləri və yaxşı olardı ki, bəyanatı barədə fikrinizi bilmək istər. Yəni bu ümumi bir fikirlərdir. Mən sizi əziyyətə salmayım. O bütün o sualların cavablarını mən hörmətli Əmrağa bəylə müzakirə eləmişəm. Eləmi? Hə, olsun, tamaşaçıları da əziyyətə salmayaq. Əslində bütün o sualların digər formada cavabını vermişəm. Deməli, Şəhriyar Səmədov soruşur ki, yaxın şərq ölkələrinin hansında olub? Olur, heç birisində. Yaşar Ağayev. Yasər Ağayev. Eldəniz bəy, avtobusda hələ eşitməyib ki, ölkə nə vaxt düzələcək? Maraqlıdır. Siz o niyə elə sual verir? Mən baxdım ki, orada nəsə bir maraqlı şey var ona görə. Mənim statusda elə şeylər var ki, mən öz dilimdən onu biraz yazmağı qeyri-etik hesab edirəm. Yəni, belə deyək, özümə yaraşdırmıram, belə deyək, özür istəyirəm sözünü. O bir stil kimi avtobus belə silsiləsi var ki, avtobusda eşitdiyim sözlər, onlar bir çox hallarda satirik, yumoristik olur, hətta siyasi yükü də olur bəzisinin, yaxın onu nəzərdə tutur. Avtobusda elə, avtobus ən yaxşı, belə deyək də, xəbər yeridir. İndi bu dəqiqə avtobusdur, metrodur, televiziyadan daha həqiqi şeylər. Ən yaxşı informasiya elə orada olur. Hakimiyyətlə bağlı bir iki sual var. Seyran Rəfiyev soruşur ki, dəyərli Eldəniz müəllim, Əvəz bəy salamlayıram. Birinci sualım belədir. Eldəniz müəllim, sizcə mövcud hakimiyyət niyə bu xalqa zülüm verir? İkinci sualım belədir. Eldəniz müəllim, öz ziyalısına küçə süpürdürən rejimi niyə şairlərimiz, doktorlarımız, müəllimlərimiz dəstəkləyir? Görəsən səbəbi nədir? Seyran yəqin onu nəzərdə tutub ki, siz bilirsiniz ki, mən bir statusa görə cinayət işi açmışdılar, məhkəməyə vermişdilər və məhkəmə də təmin eləmişdi və mənə 480, ilk dəfə Azərbaycanda 480 saat ictimai işlə, pul cərməsindən əlavə 480 saat ictimai işlə işləməliydim mən. O təkcə süpürgəçiliyi yox, orada qazanxanada da işləyə bilərdim. Və mən işlədim. İşlədim gizələ mi? 480 saat. Bunu əgər gündə 6 saatda bölsək və bazar 6-cı günləri çıxsaq, 6-7 ay mən işə gedib gəldim. Harada işlədiniz, Zəldəncəm? Nəsim rayonu jeklərdən birinə təhkim eləmişdilər məni və başımın üstündə gözətçi də qoyurdular. Bir gün işə getməyəndə aləm qatırılırdı ki, indi qərar dəyişiləcək, siz həbs olunacaqsınız. Bir də həmin oldum ki, bu qanunun aliliyi yox, məmurun harınlığı həll edir bu ölkədə bir çox məsələləri. Mən getdim, yəqin Seyran ona işarə edir. Hətta Seyran indi Niderlanddadır, xaricdədir. O ziyalılar hərəkatının müşaviri idi, mənim yanımda işləyirdi və onun yanında da baş verən hadisə
Belki de o hadisədən elə qorxub ölkədən getməyə. Gördü ki, heç nədən insanı tutacaqlar, tuturlar, şərriyirlər və o mənim də məhkəmə verilməm onun şahidliyindən olub. Yəni ki, mənim statusum yazmağa məcbur olduğum hadisədə iştirakçısı olub o, görüb. Nə bilim valla, hər halda biz belə ölkədə yaşamaq arzu eləmirik. Şəxsən mən istəyirəm ki, burada qanunlar hörmətli olsun, qanun şah olsun. Mən istəyirəm ki, xalqımız belə ağır yaşamasın. Şeyi eşidəndə ki, bir adam özünü intihar eləmək istəyirmiş, niyə görə? Uşağı ona suxarı istəyir. Suxarı, 20 qəpili suxarı ala bilməyən insan özünü intihar eləmək istəyir və paralel olaraq harın məmurların, qudurğan uşaqlarının tutaq ki, avtoşluq eləməyi, nə bilim, restoranda 5.000, 10.000 hesab verməyi, nə bilim, şampanski vannası qəbul eləmək, paralel olaraq bunları görəndə adam ağrıyır. Ki bu sosial ədalətsizlik o dərəcədə demək vurgulanır göz qabağındadır ki adam deyir ki belə olmamalıdır. Bunun üçün nə ziyalı olmaq lazımdır, bunun üçün alim olmaq lazımdır. Sadəcə iki gözün olmalıdır və qulaqların açıq olmalıdır. Ağzı da bağlamamalısın. Bu gördüyü, eşitdiyi deməlisən sən. Nə bilim? Seyid Mürfeyzullah bir qəribə bir sual soruşub ki, ermənilərin başımızı açdığı fəlakətlə yerli yapar ki, vətənin xalqı verdiyi zülüm arasında nə fərq var? Əslində elə zülüm da. Hesab edilir ki, mənim vəzifədə cavab verdiniz. Razıyam. Hə, sonuncu sualımız Baba Allah Nəzərovdan gəlir. Deyir ki, Eldəniz müəllim, nə etməli və həm də nəyi etməməli? Biz konsolidasiya çağırmalıyıq. Xalqı da siyasi, ictimai qüvvələridir. Birliyə, həmrəyliyə çağırmalıyıq və ona nail olmalıyıq. Niyə indiyənə qədər birlik yoxdur? İnanın ki, çox ağrılı bir sualdır bu. Mən özüm üçün özümə verirəm. Kəşsiz, niyə filanla birləşmirsiniz, filanla? Mən hesab edirəm ki, əgər o birləşməyin motivində, nəticəsində, məqsədində dağıtmaq varsa, o birlik həmişə mümkün olmayacaq. Və fikir verin, hər hansı bir siyasi partiyaların birləşmək təşəbbüsü nə üçündür? Nəyəsə gəlib dağıtsınlar. Əslində, birləşmək qurmaq üçün, yaratmaq üçün o məqsədlər olanda alınır. Onun üçün indiyənə qədər nə müxalifət partiyalarının bir arada gəlməyinə mani olan səbəb budur. Eləcə də iqtidarla demokratik düşərgənin dil tapmağına mani olan səbəb budur ki, bu dil tapmaq nəyisə dağıtmaq üçündür. Birləşmək nəyisə dağıtmaq üçündür. Nə qədər paradoksal səslənsə də. Hər halda yenə də həmişə dediyim sözlə qutarmaq istəyirəm ki, biz nə etməliyik? Çernişevskinin məşhur sualı həmişə Demokul qılıncı kimi bizim başımız üstündən asılıb, nə etməliyik? Biz bir çox hallarda bir-birimiz haqqında danışmaqdan daha çox bir-birimizlə danışmağa üstünlük verməliyik. Çünki birinci dəfə də başqa müsahiblərindən fərqli olur, birinci dəfə də misal çəkirəm mən. Işıqlı Egzüperinin fikri var ki, insan dünyada ən qiymətli şey insana olan səmimi ünsiyyətidir. Səmimi ünsiyyət olacaqsa hər şey olacaq. Demək, bir gün biz siyasətə səmimiyyət, əxlaq gətirməyə çalışmalıyıq. İnsanlar arasında körpü tikməyə çalışmalıyıq, ünsiyyət körpüsü tikməliyik. Bir gün ancaq divarlarla məşğuluq, divar qalxızırıq. Bunları eləyə bilsək, o nə etməli sualına cavab tapılacaq özünüzdə. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm.